Və hal-hazırda qarşımızda bir Günay ilə Ramin var. Günay və Ramin, dünən bir çox sənət adamları da sizin müdafiənizə qalxmışdı, Günay'ın müdafiəsinə qalxmışdı ki, bəs Günay ilə işiniz olmasın, o da onun taleyidir, onun yazısıdır. Kim istəyərdi ki, başına belə hadisələr gəlsin? Və amma təəssüflər olsun ki, Günay, sən bunu yaşadın. Və Günay, sənə onu deyim ki, biz yenə də əlaqə saxladıq və siz məhz İlhamın, yəni birinci həyat yoldaşınızın əlində olan məhkəmə qərarına şikayət etmədiyinizə görə bu qərar hələ də qüvvədə qalır, deyilmi Əkbər müəllim? Zahir bəy, ən azından mən o qərarı oxumadım, o alimətlə bağlı hissəsində oxumuşam. Əgər Bədər rayon məhkəməsinin qətnaməsində Günay xanım uşağın alıb İlhama bəyə verməsi müəyyən olunubsa, xanım hal-hazırda məhkəmə qətnaməsi qüvvəsinə alıbsa, icra şöbəsi xanımdan bu və digər formada uşağı alıb atasına verəcək. Aydındır, amma əsaslar var mı oradakı, hansı əsaslara görə uşaq icra hakim qayırma və himayə şöbəsinin rəyi olur iş materiallarında. Yəni o rəyi iş materiallarına o qoyub deyin, o heç bir qərara gəlmir. Və yaxud da ki, sənin icazən bəlkə də ola bilər ki, mən icazə verirəm onda qalmasına, deyilmi? Ya da könüllü. Ya da könüllü şəkildə. Sən könüllü şəkildə icazə vermirsən mi uşaqların onda qalmasına? Yüksar müəllim, məhkəmədə heç mən olmamışam. Ola bilər, bəli, qanunvericilik onu tənzimləyir. Mən dəvət eləmiklər və məndə bir nömrə var, o 24 saat açıqdır. Yəni o nömrə, o məhkəmə. O nömrəni də bilirlər. Bəli, bilirlər. Yəni məhkəmə nömrəyə zəng etməz ki, məhkəmə yaşadığını ünvana məktub göndərər. Ən azından əgər iddia ərzində tərəfin mobil telefonunu qoyubsa, məhkəmənin icra məhkəmə kəndə zəng edə bilər. Bax, indi harda yaşayırsınız? Ramin, sən və 3 bala. Razində. Kirayədə qalırsınız? Bəli, bəli. Şəraitiniz yetərlidir yəni ki. Normaldır da belə, yəni. Kiray haqqını kim ödəyir, necə ödəyirsiniz, sən mi ödəyirsən, Ramin? Mən işte, bu tutulanda mən işlədim, ödədim, hələ ki onda qaldıq da, hələ. Hələ verməmsiniz də kirayə. Vermişik, yəni vaxtı tamam. Hələ vaxtı tamam olmuşdur. İndi bax, ay yaxınlaşır da, anan da bildiyim qədərilə israr eləyir ki, mən bütün o bloklayacağım da, maddi dəstəyi falan, hər şeyi, yəni sənin gəlir yerlərin demək olar ki, tamamən bağlanacaq. Təbii, əgər mən bilmirəm, indi Rahilə xanım deyirdi ki, mən qoşulmaq istəyirəm və danışmaq istəyirəm. Ən azından ki, anasını fikir edir ki, bunu belə deyək, iqtisadi rüsaqlarını bağlasın. Bəli. Siz kəbinə getdiniz mi bugün, yoxsa? Dünənlərim getdik, bunun vəsiqəsində biraz problem var, o düzəlsin, yəni o olacaq mümkün. Mikrofon var orada yanında, zəhmət olmasa bir dənə mikrofon verərsiniz mənə. Şəxsiyyət vəsiqəsi üçün bugün getdim, müraciət elədim. Yəni dedilər ki, yəni rüsumları da ödədim. Dedilər 10 gün ərzində gəlib götürərsiniz 10 gündən sonra. 10 gündən sonra artıq bəli, rəsmi nigaha gedəcəksiniz. Bəli, bəli. 10 gün tamam olandan sonra. Şəxsiyyət vəsiqəsi yerindədir də yəqin ki. Bəli, bəli, yerindədir. Və hal-hazırda Piyadalar Kənd Məktəbinin direktoru Anar müəllim telefon xəttindədir. Anar müəllim, hər vaxtınız xeyir olsun. Axşamınız xeyir olsun. Anar müəllim, hal-hazırda canlı efirdəsiniz və Günay xanım studiyamızdadır. O söylür ki, mənim balalarımın sənədini almaq istəyirəm ki, kod var da, indi mən bilmirəm onu dəqiq, amma ki, o kod verilməsə burada başqa məktəb onları götürə bilmir. Siz o kodu niyə verə bilmirsiniz? Hə, mən qeyd edeyim, Zahir müəllim. Demək, burada o UTIS kodu deyirlər, həmən o kod verilməlidir ki, o qadın, xanım, yəni başqa məktəbə qəbul edə bilsin uşağını. Bəli. Və burada məhkəmənin qərarı ilə bizim əlimizdə də var o məhkəmənin qərarı. Məhkəmənin o qərarında nə yazılıbdır? Son bəndi bizə deyə bilərsinizmi orada? Mümkündür əlinizə. Bəli, bəli, o mənim qarşımdadır. Çox xahiş edirəm, xahiş edirəm. Buyurun, mən onu oxuyayım sizə. Burada yazır ki, demək, Bədəlov Şəhrizad İlham qızı və Bədəlov Rəhim İlham oğlu. Təvəllüdlərin gedir. Ailə münasibətlərimizin pozulduğu üçün ayrılmış nikahımız məhkəmə qaydasında qətnaməsinə əsasən uşaqlar anasının himayəsində saxlanılmış və hər uşaq üçün 80 manat aliment kəsilmişdir. Sonradan həyat yoldaşım ailə həyatı qurduğu üçün bu ilhamın dilini anlamış idi. Bakı şəhərində yaşayır. O 2 az yaşlı uşağı mənim üstümə atıb getmişdir. Məhz bu səbəbdən Bərdə rayon məhkəməsində iddia ərizəsi ilə müraciət edib uşaqlarımın mənim himayəmdə saxlanılmasına məhkəmə 2021-13-08-2019-cu tarixli... Müəllim, bu İlhamın ərizəsi məhkəməyə verdi, bu bunun arzuladığı ərizədir. Məhkəmənin yekun qərarını oxuyun. Məhkəmənin yekun qərarını oxuyun, orada hər şey yazılıb. Yekun qərar var mı sizdə? Bu ərizədir. Yekun qərar. Yekun qərarda müəllim, yəni burada asaya qalmaq, bax hal-hazırda göstərirsiniz ki, onu etdim. Müəllim, bu İlhamın ərizəsidir, məhkəmədən nəsə xahiş edir, bu xahiş ərizəsidir. Əsas ki, məhkəmənin araşdırmasının yekun qərarı bizə lazımdır. Görə orada nə yazılıb, qət etdi sizdə. Yekun qərar var mı sizdə? Yekun qərar hal-hazırda bizim əlimizdə
Hal-hazırda sizin əlinizdə olan Bərdə rayon Piyadalar kənd sakini Bədəlov İlham Rəhim oğlu tərəfindən məhkəmə hüquq orqanlarına verdiyi ərizədir. Yəni bu, yəni məhkəmənin qətnaməsi deyil və qərarı deyil. Yəni qərar var mı sizdə? Qərar olsa biz bu ərizədir. Bu ərizədir. Bu məhkəmə qərarı deyil. Qərar yoxdur da Zahir müəllim. Direkt burada belə ancaq həmin vaxtdan uşaqları mənə qaytarmamış, təhsildən yayındırmışdır. Mənim bildiyimə görə Ceynova Günay dərdimizdə Bakı şəhər təvəllüdlüdür. Bu ərizə bəli, bəli, bu ərizədir. Anar bəy, bu ərizədir, Anar müəllim. Yəni bu məhkəmənin qərarı deyil. Məhkəmənin qərarı sizdə yoxdur. Sizdə olan deməli bizim İlham bəyin uşaqların Günayın birinci həyat yoldaşının uşaqlarının atasının məhkəməyə müraciətidir. Bəlkə məhkəmə qərarı var. Sizdə deyil. Onu bilmirəm. Zahir müəllim, İlhamın bizə verdiyi məlumata görə, yəni həmin uşaqların atası İlhamın bizə verdiyi məlumata görə, məhkəmə qərarı ilə uşaqlar Günay xanımdan alınıb İlhama verilmişdir, məhkəmənin qərarı ilə. Müəllim, bu sözdür. Siz bir böyük məktəbin rəhbərsiniz. Ən azından hüquq sənədlərinə istinad edib bu sözləri söyləmək lazımdır. Bəli. İlham dedi, Əli dedi, Vəli dedi, bu anlayış ola bilməz. Siz çalışın, həmin məhkəmə qətnaməsini Zahir bəyə atın, göndərin, biz ona baxaq görə məhkəmə nəyə məyən edir. Biz İlham bəyə danışaq, məhkəmə qərarını bizə atsın, amma hal-hazırda, yəni demək istəyirəm ki, bizim sizə müraciətimizə görə ki, biz sizdən o kodu istəmişik, o kodu sizin verməməyiniz bu ərizəyə görə ola bilməz. Siz yalnız məhkəmə qərarına görə onu bizə vermə bilərsiniz. Yəni ən azından 2 dənə az yaşlı məktəbdən yəni əgər doğrudan da məhkəmə qərarı varsa, o başqa. Bəli, onda məhkəmə... Yox, yox, əgər varsa, o başqa. Yəni, məhkəmə qərarı varsa əllərində, bəli. Artıq olmuş olsaydı məktəb direktorunu göstərərdi biz. Deməli, ərizə var. Yəni, əgər əllərində yalnız ərizədirsə və ərizəyə görə saxlaya bilərlər. Ən azından 2 Azərbaycan vətəndaşını təhsildən yayındırırsınız. Bəli, artıq neçə aylardır ki, bu uşaqlar məktəbə getmirlər. Bilirəm, təbii Zahir müəllim. Mən də sizi başa düşürəm. O qərarı da mən indi bu günləri əldə edib atarım sizə. Əldə edib atarım sizə. Məhkəmənin qərarı atarım sizə. Biz də istəyirik ki, o uşaq təhsil alsın. Təbii ki, sentyabr. Aydındır. Anar müəllim, bizim Anar müəllim, mənim sizə çox böyük sayğım var və çox sağ olun, böyük bir məktəbin direktorusunuz və mən sizə təşəkkür edirəm. O cürə böyük bir təlim tərbiyə ocağının böyüyüsünüz, rəhbərisiniz. Amma sizin bizim xahişimiz əsasında, müraciətimiz əsasında sizin o sənədi bizə verməməyiniz əsassızdır. Yəni, niyə əsassızdır? Çünki bu ərizəyə əsasən əsassızdır. Əgər əlinizdə məhkəmə qətnaməsi olmuş olsaydı, onda sizin bizə o sənədləri verməməyiniz əsaslı hesab olunardı. Amma hal-hazırki faktiki durumda, məhz bu ərizəyə görə o kodun bizə verilməməyə əsassızdır. Qanunsuzdur. Bunu biləsiniz. Biz kodu zarı atılar mı, mən bir kəlmə deyim? Buyurun, buyurun. Biz o kodu verməmək ixtiyarında deyil, sadəcə olaraq mən o qərarı sizə atarım, göndərərəm. Mən bugün bu qərarı göndərmişdim, o bütün qərarı sizə göndərərəm. Əgər doğrudan da məhkəmə qərarı uşağı atıya verirsə, ata icazəsi olmadan biz o sənətləri onun... Bəli, mən sizlə tamamilə razıyam. Bəli, biz qəbul edirik. Əgər məhkəmə qərarında, əgər bu ərziyə əsasən yox, məhz sənəd əgər sizdədirsə və məhkəmə qərarı doğrudan da sizdə varsa, siz haqlısınız, təbii. Biz burada obyektiv danışırıq. Yox, əgər yoxdursa, onda bu ərziyə əsasən sizin heç bir hüququnuz olmur. Yəni, hüquqsuz hərəkətdir bu, doğru hərəkətdir. Zahir bəy, onu da qeyd edək ki, bu ərziyə ilə bağlı siz fikrini söylədiniz. Anar müəllimdən xahiş edərək ki, İlham bəylə əlaqə saxlasın, həmin məhkəmə qətnaməsini bizə göndərsin. Uşaqların taleyini oynamaq olmaz. İlhamla əlaqə saxlayaram, o məhkəmənin qərarını sizə göndərərəm. Onda var. Mən onu düzgün almamışam, əldə eləməmişəm. O qərarı mən sizə göndərərəm. Anar müəllim, ən azından yəni Anar bəy, aydındır, biz sizi çox gözəl başa düşürük. Əgər qərar varsa əlinizdə, ola bilsin ki, hal-hazırda faktiki əlinizdə olan ərizədir, qərarı başqa bir, nə bilim, seyfə qoymuşsunuz, harasa qoymuşsunuz. Yəni bu ərizənin hüquqi statusu yoxdur. Yəni bu ərizə sadəcə olaraq İlham bəyin müraciətidir. Əgər İlham bəy şifahi şəkildə sizə deyibsə ki, bu belədir, belə mənə veriblər, məndədir. Yəni faktiki olaraq əgər ərizə qərar sizdə yoxdursa, qərar hal-hazırda faktiki olaraq o məktəbdə mövcud deyilsə və bizim müraciətimizə siz deyək ki, müsbət rəy verməmisinizsə, bu doğru deyil. Yox, əgər məktəbdədirsə, sizin rəyiniz doğrudur. Biz bunu demək istəyirik. Aydındır, mən başa düşdüm. Aydındır. Mən o məhkəmənin qərarını da sizə çalışaram ki, günə tabaqları göndərim və yəni ona uyğun bir işimizi gördüyümüzü məsbut eləmək istəyirəm. Məli də, bu sizin işiniz deyil, siz məktəbin direktorusunuz, siz bununla məşğul olmalı deyilsiniz ki, bu sadəcə olaraq